Mən Nəfisə Oğuz. İstanbul Universitetində aqparatçılıq kəsbində oxuyuram. Bugün tağam Alim Aptikerim haqqında qulaqlıq verməkçiyəm. Bu tağamın kimlik rəsmi və özü. Tağam Alim Aptikerim 2017-ci ilin 8-ci ayının 28-ci günü Ürümçidəki öydən tutulub getirilgən. O vaxtda onun oğlu fəqat 40 günlük idi. 2 il boyunca tağam haqqında heç qanday xəbər alamadıq. Onun ölük ya ki tirikliğini mi bilmeydik? Günahsız halda tutulgan tağam 8 yılının yaqı korlu türmüsü de ve 17 yıl kesilip itilgen. Mən Xitay hükümetinin tağam Alim Aptikerimni dərhal qoyub işini tələb qılımən. Birleşken Dövlətlər Təşkilatıdın ve dünyadaki bütün insan hakları təşkilatlarıdın tağamının erkinlikə erişiş için yardım tələb qılımən. Ve mən yenə tağam kutulgan kadar minvatkan bu yolumdan hər giz vazgeçməyimən.